Şamya, bir şəhər, bir səssiz gecə. Əlimdə qələm, içimdə bir neçə gecikmiş səhnə. Yazıram, susaraq danışsam olmazdı. Tüm bu hekayə toxuna toxunardı. Qaranlıq küçələr, lampalar yorğun. Hər addımımda izlər o qəlbim donub, soyuq. Dostlar vardı, indi adları yoxdur. Hər getdikcə bir parçam da onlarla itdi çoxdan. Pul yoxdur, amma xəyal vardı ciblərdə. Ümid saxladıq kağızın arxa hissəsində. Çörək bölmüş, indi salam da gəlmir. Dostluq deyə yazdığım indi gözdən itir. Mikrofon mənə eyb oldu, beat mənim ailəm. Sözlərim böyüdü bu ritmlər içində daiməm. Heç kimi dinləməsə də yazdım hər gecə. Tüm bu hekayə mənimdir, sənə bəlkə qəribə. Bir qız baxdı, bir gün sonra baxmadı bir də. Ürəyimdə iz qoydu, amma bu da kesin nə deyin. Sonsuzluq deyə and etmişdim. Amma insan dəyişir, sevdiyi də bitirmişdi. Əlimdə siqaret, göydə ulduzlar. Düşünürəm bu həyat yoxsa bir labirint. Sar çıxış axtarıram, amma divarlar yazılı. Hər cüzdə səbr deyir, amma ürək yazalım. Sənə nə verim, hekayəmin yarısı qaranlıq. Amma dinlə üçün içində var tanış acı. Təkcə mənim yolum deyil, səninki də ola bilər. Biz fərqli adlarıq, amma dərdlər eyni dildə. Hər kəs bir rol oynayır, mən senaristizəm. Yekət danışıram, ona görə tutalar belə izin dərin. Nə xeyir, nə də trend üçün yazmam bunu. Bu hekayə təkcə mahi deyil, bu mənim ruhum. Əgər bir gün bitərsə bu yolun sonu, qoy bu trek qalsın bir zığır kimi torpaq donu. Dinləyən bilsin bir gənc yaşadı, sustu, yazdı, dərdini bitdə bastırdı, adını da unutdu bəlkə. Hekayə bu nə nağıl, nə qəhrəmanlıq, təkcə bir adamın küçələrdə qaldığı anlıq. Qurtuluş yoxdur bəlkə də bu son sətirdə, amma mən yazdım və bu da qaldı sənin əzbərində.